Olimpiya Meşəsi Parkında təşkil olunan mərasimdə dövlət rəsmiləri, atletlər, Olimpiya könüllüləri və ictimaiyyət nümayəndələri iştirak ediblər. Pekin 2022 qış Olimpiya oyunlarına hazırlıq üzrə idarə edicilər qrupunun rəhbəri Çin Başnazirinin mavini Han Chen məşəli alovlandırıb və onu estafetin ilk iştirakçısı, Çinin qış idman növlərindən ilk dünya çempionu 80 yaşlı veteran idmançı Luo Jihun'a ötürüb. Bununla da 24-cü qış Olimpiya oyunlarının məşəl estafetinin sonuncu Pekin estafeti rəsmən başlayıb. Devizi sağlamlıq, sevinç, enerji olan estafet Pekin 2022 yarışlarının təşkil olunacağı arenalardan keçəcək və sonda fevralın 4-də Olimpiya oyunlarının açılış mərasimi üçün milli stadiona gətiriləcək. Xatırladaq ki, Pekin 2022 qış Olimpiya oyunlarının məşəli ötən il oktyabrın 20-sində Afinadan Çinin paytaxtına gətirilib. Qış Olimpiya oyunları fevralın 4-dən 20-sinədək Pekində və yaxınlıqdakı Canjiakou şəhərində keçiriləcək. Bununla da Pekin həm yay, həm də qış Olimpiya oyunlarına ev sahibliyi edən ilk şəhər kimi tarixə düşəcək. Pekin 2022 medal dəstələrinin sayına görə ən böyük qış Olimpiya oyunları olmaqla yanaşı, COVID-19 pandemiyası dövründə keçirilən ikinci Olimpiya oyunlarıdır. Azərbaycanı Olimpiyadada figurli konki sürənlər Vladimir Litvintsev və Yekaterina Ryabova təmsil edəcəklər. Afaq Cəfərova, Azərbaycan Televiziyasının Şərqi Asiya Bürosu, Pekin.